Yanvarın 13-ü ölkə ərazisində hava şəraiti kəskin dəyişəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 14-ündə Bakıda və Abşeron yarımadasında şaxta olacağı, dağlıq və dağətəyi ərazilərdə qar yağacağı gözlənilir. Yanvarın 13-ü axşamdan Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyi gücləyəcək. 14-ü gecə və səhər saatlarında küləyin maksimal sürəti arabir 25-28 m/s-də çıxacaq. 13-ü axşam yağış yağacaq. 14-ündə sulu qara-qara keçəcəyi gözlənilir. Bölgələrdə də yanvarın 13-ü axşam şimal və qərb rayonlarından başlayaraq 14-ü axşama dək arabir yağıntılı olacağı, sulu qar-qar yağacağı gözlənilir. Kəskin hava şəraiti ilə əlaqədar Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi gücləndirilmiş iş rejiminə keçib. Dağlı və dağətəyi ərazilərdə proqnozlaşdırılan qarlı və şaxtalı hava şəraiti nəzərə alınaraq agentlik tərəfindən avtomobil yollarında nəqliyyat vasitələrinin fasiləsiz və təhlükəsiz hərəkətin təmin olunması məqsədilə qeyd olunan ərazilərdə avtomobil yollarına xidmət göstərən tabeli təşkilatlara gücləndirilmiş iş rejimində fəaliyyət göstərmələri barədə tapşırıq verilib və onu da qeyd edim ki, tam olaraq həmin ərazilərdə yerləşən təşkilatlarımızın bütün maşın mexanizmləri hazır vəziyyətdədir. Onların yanacaq sürtkü ehtiyatları tam olaraq toplanıb və duz qum ehtiyatı da kifayət qədərdir. Baş dövlət yol polisi də sürücülərə yollarda ehtiyatlı olmağı tövsiyə edir. Dağlıq və dağətəyi ərazilərdə sulu qar və qar yağma nəticəsində nəqliyyat vasitələrinin sürüşmə ehtimalının daha çox olmasını nəzərə alaraq, şirinləri qış mövsümünə uyğun olmayan avtomobillərdən mümkün qədər həmin ərazilərdə istifadə etməməyi, həmçinin zərurət olmadan yollarda qəfil manevrlər və kəskin tormozlama hərəkətləri etməməyi xahiş edirik. Qeyd edək ki, yanvarın 16-sına dək atmosfer təzyiqinin təzadlı qalxıb enəcəyi gözlənilir. Bu təsir effektini qısa müddət ərzində bir neçə dəfə 1000 metrli yüksəkliyə qalxıb enmə nəticəsində yarana biləcək təzyiqlə müqayisə edə bilərik. Buna görə də xüsusən ürək-damar xəstəliklərindən əziyyət çəkən insanlara səhhətlərinə qarşı daha diqqətli olmaları tövsiyə olunur.